Əşrəf, balanız artıq subayların daşını atır, sanlı dəqiqələr qalır. Bax, buyurun, xeyir duanızı verin, Allah öpün, gedək gəlinimizi gətirək. Allah xeyir versin hər iki tərəfə. Amin. Oğlumu təbrik edirəm. Uzun ömür, can sağlığı. Bir alından öp görüm, boyuna boyun çatır mı? Ay, sağ ol. Bax belə, fəxr eləyirsən ondan. Ondan bütün Azərbaycan fəxr eləyir. Hər zaman fəxr gürur yerimiz olsun. Çox sağ olun, çox sağ olun. İnşallah o biri balan üçün olsun. Qardaş oğlu gəlsin. Əskərliyi də onun üçün olsun. Hamısı subaylı. Şadman üçün olsun, inşallah. Nurum, maşallah, nə gözəl qaynanasan, qız. Bay, səni tanımadım. Gözəlim mənim. Sağ ol, xoş gəlibsən sən də. Həmçə toya gələsən. Bir xeyir duanı ver. Yaraşıqlıma. Oğlumu, xoşbaxt olsun. Qız bir dedi. Xoşbaxt olsun. Oğlu qızlı olsun. Amin. Bir də mübarək olsun. Günə gün olsun, şadman üçün olsun, Samir üçün olsun, Simara, Sinara qızım üçün olsun. Amin, inşallah, buyur. Hə, dodağına da pıçıldı ki, öncə ana, sonra gəlin. Çox sağ olun, mamam. İstəyirəm ki, bax bu toyda artıq sanlı dəqiqələr qalıb ki, dünya evinə girəsən, evli olasınız, özün özünə nə arzulayırsan, de, bax bir cümlə. Həmidənlə bahəm, de. Allah xeyir versin, əsas Allahdan istəyirəm, bir də yəni valideynlərin xeyir duasını istəyirəm ki. Canım sağ ol. Çox sağ olun. Amin, inşallah ki, çəkdikləri əziyyəti sənə halal eləsin. Yəni, valideynlər də bizi böyüyü boya başa çatdırıblar, yəni əziyyətlərini halal eləsinlər. Sonra bizim üstümüzdə əziyyəti olan hər bir kəs, yəni əmimdir, dayılarımdır, əziyyətlərini halal eləsinlər. Çox sağ ol. Halaldır əziyyətləri, çünki sən özün də əziyyət çəkdin, vətəndən mənfur düşmənləri qovdun ki, hansı ki, bax, bu günlərdə arın arxayındılar, valideynlərin, əminin xanımı və əmin, ümumiyyətlə, bütün Azərbaycan xalqı. Və gözəl gəlin bacı, hansı ki, özünü görmürük, amma tərifi bayaqdandan dəyirik qulağımıza. Əvvəla siz xoş gəlmişsiniz bu toyumuza. Allah qaynıma xeyir versin, xoşbaxt olsun uşağı. Simara üçün olsun, Çinara olsun, Sam üçün olsun, Şadman üçün olsun. İnşallah. Allah xeyir versin. Çox sağ olasın. Hər zaman belə mehriban olasın. Çünki görürəm ki, oğullar necə sənə gözəl gəlin deyir. Gəlin hardadır bu? Qucaqla, qucaqla, qucaqla. Ay, alın. Va belə, canımsan. Gözəl. Allah xeyir versin, xoşbaxt olsun. Amin, inşallah. Səndən görək. Hardasan? Gəl görüm. Sağ olun. Xoş gəlmişsiniz. Bu Mostel kəndində. Çox sağ olun. Həmişə bir toylarda da iştirak edərsiniz. Bizi dünyaya tanıtdırırsınız. Mən də bir əmi kimi qardaş oğluya can sağlığı, ailə sağlığı arz edirəm. Kövrəlmə, bayaqdan səni, bax necə qardaşın tərif edir, özün eşidəcəksən özün haqqında.
Bunlar iki. Kardeşim, benim toyum oldu. Sonra kardeşimin toyu oldu. İki demeli, kayın arvadı bir evde oldular. Beş tane uşaq büyüttüler. Mehribançılığına. Bunu kent hamısı bilir. Yani kent... Hem kaynataya baktılar, hem kaynanaya baktılar. İki kayın arvadı baş başa verdi ve beş evlatlarını saxladılar. Büyüttüler. Gelirdi, gördü, mehribançılıqdır. Bir sülfə koyublar, beş tane uşaq oturublar. Yavaş yavaş yemeyi, indi Allah veren pul gönderdi. Bu şeyle yiyirler. Bize de gelip görürdük çok. İndi de biz de kardeş arasında bir cipti. İşleyirik mesela deyelim ki kardeşin evinde. 10 manatdırsa o kardeşim demez, ay neyin edin, hara apa, ya mende kalır ya onda. Yani biz de halalik bugünə kimi elədi. Kardeşim, iki tane evladımı o oxudurur. İndiyənə kimi. İşte bana bu uşaqlar demez, yani ota bize pul ver, neyinə. Kardeşlerin böyle mehriman olmağı bilirsən mi kimin yani əməyidir, kimlerin, gəlinlerin? Nurum ve o birinin adı? Tərənənin əməyidir ki, bax siz belə mehriban olmuşsunuz. Bəli, 5 il bir yerdə olublar, yola gediblər. Yani işləyib qazancınızı evə göndərmişsiniz. Onlar da o qazancı üst üstə qoyublar. Həm evlatları böyüdüblər, bəli. Və gözəl ev eşi eləyiblər. Bax, yurdunuzu ev eşi eləyiblər. Evdə də dediyim qardaşımın, məsələn, zahməti çoxdur. Məsələn, polları. Hə, döşəmələri. Bəli. Tavanı. Tavanı. Məsələn, usta gətirmiş ki, divar verməyə. Divar bizim əlimizdən gəlmir, ancaq bizə taxt. Yəni divar ustasını yəni kömək eləyib, daşları deyir, o qardaşımın əməyi çoxdur bu evdə. Bu qapıları o yığıb. Mən başa düşürəm ki, siz istəyirsiniz ki, bir qardaş olaraq yəni onun etdiklərinin borcundan çıxasınız. Hə, mən ona görə də bax, imkan yaradıram ki, deyəsiniz, qardaş da eşidər də, ürəyi dağa dönsün ki, qardaşım məni belə qiymətləndirir ki, və bu sözdür də, deyir, söz həm mehriban eləyər, həm də düşmən eləyər. Bax, bu gözəl sözdür ki, həm qardaşım baxacaq, ürəyə dağa dönəcək, siz daha da mehriban olacaqsınız. Və bizə baxan başqa qardaşlar da bir örnək götürəcəklər ki, necə mehriban olmaq lazımdır ki, qardaşın dil ağzına girmir qardaşını tərif etməkdən. Olan, yəni, hadisə, yəni, mən özümdən bu kənd bilir, hamısı, yəni, kənd bilir. 20 il az deyil bir yerdə, indi də elə bir yerdəyik. 20 il az deyil bir yerdə yayılıb qışlamaq və bunun sizin mehribançılığınız da bütün kənd bilir. Ha, yenə də həmin formada. İndi həyatda fikir verirsiniz, o biri ata evimdir. Elə arada heç nə yoxdur. Elə bunların niyə arıqdılar? O ev bu ev, o ev bu ev. Ha, yəni o ona görə bir yerdə dayanmırlar. O ev bu ev, bu ev. Hə. Demə iki qardaşla yurdunuzun arasında çəpər yoxdur. Elə bir ki, hardasa bu yaxınlarda ata ocağından ayrılıb bax burada özünə yurd eləmisən. Yox, bir çəpərdir, çox uzaqdır. Bu yerdə çəpəri götürmüsüz. Götürmüşük, bəli. Yəni orada çay içdin, gəldi burada yemə. Biz də yəni orada çay içib gəlib burada yemək yeyirlər. Burada çay içib gəlib burada yemək yeyirlər. Hələ ayrılmayıb. Un ayrılmayıb deyək ki, yəni hamısı bir yerdədir. İndi şükürlər olsun. Bundan sonra da uşaqlar yollarımızı belə davam eləsə biz de ala olun. Teşekkür ederim, var olun. Çok güzel hayat hikayeti danıştınız. Çok güzel, yani hayatta olan real o hadiseleri danıştınız ki, yani bunlar hamısı olacaklardı. Banu komandası olarak da her zaman bak böyle biz müəyyən, yani maraqlı talilerle, maraqlı insanlarla karşılaşırıq. Deyir ki, çok okuyan çok bilmez. Cəlalla biz çok gezen çok bilir.
xeyir versin, xoşbəxt olsun. Gel qaqalım aç elə. Ay sağ ol can. Ən şirin sözüm banu, qurbana özüm banu, varlığım gözüm banu, şəkərim gözüm banu. Ən şirin sözüm banu, qurbana özüm banu, varlığım gözüm banu. Allah xeyir versin, xoşbəxt olsunlar. İnşallah Şadman toyunda belə iştirak edəsiniz. İnşallah Samitin toyunda belə iştirak eləyək. İnşallah, inşallah, inşallah. Mehribançılıqlara çox gözəldir ki, əziz tamaşaçılar, əmi qızı, əmi oğlu yox, bacı, qardaşlar. Bizim baş sponsorumuz Azərsüd kərə yağlarıdır. Ənənəvi üsulla hazırlanan Azərsüdün kərə yağları yeməklərinizə xüsusi ləzzət verəcək. 83% yağlılıqdan ibarət olan Azərsüdün kərə yağları səhər yeməyimizin əvəz olunmazıdır. Bizim sponsorumuz bizim tarlanın cemləri. Səhər yeməyinin çox gözəl əvəz olunmaz dadıdır ki, 7-dən 77-yə hər kəsin damağının dadını oxşayacaq. Sponsorumuz bizim tarlanın doğranmış badımcan turşularıdır. Yüksək keyfiyyətli, milli ağız dadımıza uyğun olan və hər yeməyin yanında elə yeməklərə də xüsusi ləzzət verən bizim badımcan turşuları. Bizim tarla hər evdə. Bizim sponsorumuz Sun salfetləridir. Azərbaycanın ilk gigiyenik kağız markası. Artıq klassikaya dönən, hər süfrələrin olmazsa olmazı olan Qu salfetləri, kağız, dəsmallar, mətbəx silgilərinə son deyirik, mətbəximizə sun deyirik. Artıq 30 ildir ki, sevimli çay markamıza çevrilən final çayı yubileyinə möhtəşəm lotareya keçirir. Qeydiyyatdan keçmək çox asandır. Final çaylarının qapaqlarının altından çıxan nömrələri Azərsel və Baksel nömrələri olan 66-25 nömrəsinə ödənişsiz göndərirsiniz. 450 qram çeşidləri aldıqda Volkswagen Polo. 250 qramlıqlarda isə M52 qazanmaq şansını əldə edəcəksiniz. 1 noyabr tarixində baş tutmuş ilk tirajda 3 avtomobil, 60 mobil telefonları sahibinə qovuşdu. Növbəti tirajlar isə 1 dekabr və 5 yanvar tarixlərində keçiriləcək. İkinci Qarabağ müharibəsinin döyüşçüsü, mənim yaraşıqlı pənahım. Necəsən? Sağ olun, siz necəsiniz? Can, sən yaxşı ol. Sizin sayənizdə biz yaxşıyıq.
Allah şükür, həmişə yaxşı olun. Borcumuz idi, Allah şükür borcumuzu yerinə yetirdik. İlk öncə sizi salamlayıram, xoş gəlmişsiniz bizim elimiz obamıza. Bax, mənə dedilər ki, 2-ci Qarabağ müharibəsinin döyüşçüsüsən, fəxrimizsən, ürəyimiz dağa döndü. Maşallah olsun. Allah səni qorusun, sənin timsalını da bütün Azərbaycan oğullarını qorusun inşallah. Gəl sənlə də yaxından tanış olaq, çünki bizim borcumuzdur ki, sənin kimi ümumiyyətlə bütün qəhrəman Azərbaycan oğullarını tanıyaq və tanıdaq. Pənahın döyüş yolu hardan başladı? Necə oldu? Buyur. Kərimov Pənah Əlbabaoğlu, Leyştayının Maxtarı kəndindənəm. Mən döyüş vaxtı Tərtər, Ağdərə, Suqovuşan istiqamətlərində döyüşmüşəm. Borcumu yerinə yetirmişəm. Bu qədər. Canımsan. Çağrışçıydın, həqiqi hərbi xidmətdəydin, könüllüydün, necə? Xeyr, mən əskərlikdəydim. Həqiqi hərbi xidmətdəydin. Və müharibə başlayanda sentyabrın 27-si döyüşlərə qatıldın. Döyüşlərə qatıldım, bəli. Belə. Qürurumuz, canım. Medalların da var. Bəli, medallarım var. Suqovuşan medalı var. Demək, Suqovuşanın azadlığı uğrunda təltif olunmuş medalın var. Bəli, bəli, təltif olunmuş medalım var. Cəsurluq və... Cəsur döyüşçü medalı. Döyüşçü medalı və müharibə iştirakçısı medalım var. Canımsan, təbrik eləyirəm. Uğurların bol olsun. Hansı ki, sənin... Belə deyim də, Azərbaycan oğlunun yaxasını bəzəyən ən böyük, ən qiymətli mükafatdır ki, sənlə hamımız o cümlədən də gələcək evlatların fəxr eləyəcək. Təşəkkür edirəm sizə. Allah razı olsun sizə. Can ürəyinə qurban. Canım, gedib ermənin anasını ağladıb, bəh, bəh, gəlib bura, indi deyir ki, məhəbbət birinci danışsın. Can, aburna həyana qurban. Allah sənin canını sağ eləsin, səni toy qapısı eləsin və o gün olsun ki, bax, bu igidin oğulları, qızları olsun. Amin inşallah. Subaylarsın olsun. Can, Allah səni xoşbəxt eləsin, yaraşıqlı igidim. Sağ olun. Siz də xoşbəxt eləsin Allah. Allah razı olsun. Bizi uca eləyəz. Hər zaman uca ol. Siz də həmişə uca olun. Hansı ki, Azərbaycan gəlinlərinin, qızlarının, anaların iffətini qoruyan oğullardır. Allah vətəni oğulsuz eləməsin. Siz bizi qoruyursunuz, Allah da sizi qorusun. Amin. Allah razı olsun. Çox sağ olun. Sənə qurban. Ürəyin dağa dönürmü qız ki, bax, belə qohum əqrəban hamısı ətrafındadır. Uzaq yaxın demədilər və bu günləri bu gündə səndən oldular. Çox sağ ol sənə qurban, sən də həmişə töyə gələsən. Çox sağ ol, minnətdərəm sənə. Həmişə də töyə arz eləyirəm. Çox sağ olsunlar. Təşəkkür. Yanındakı qardaşın mı? Qardaşımdır, bu əmi oğlumdur, əmi oğludur, əmi gəlinidir. Bacımdır, həm bacımdır, həm əmi qızıdır. Toya gəlməyə dəvət gözlədilər, yoxsa elə toyun səsi çıxan kimi özləri gəldi? Səs eşitdilər, gəldilər. Ay, sağ ol. Bax, əsas mehribançılıq oradadır ki, dəvət gözləmədən, bax, belə hamısı yaxın uzaq deməz və gələrlər toy ocağına. Ən şirin sözüm banu, qurbanam özüm banu, barılığım gözüm banu, şəkərim qızım banu. Day, buyur, siftə səndən gəlsin, təbrik elə bacın oğlunu. Təbrik elə, xoşbət eləsin. Yəni, subayısın olsun. Var olasan, evlisənmi? Evlisən, balalarından görəsən. Sağ ol, sağ ol, təşəkkürlər. Siz də əmi oğlu? Hə, mən bacımın əri. Xoş gəlmiş, siz həmişə toylarda olasınız. Qardaşımın adı? Ramin də. Ramin bəy, xoş gördük sizi bu toyda.
Hoşçunuz olsun. Həmişə toylarda görüşürüz. Mən də həm əmi qızıdır, həm də ki bibi oğludur. Onlara göz aydınlığı verirəm. Oğlu həmişə xoşbəxt olsun. Həm qoşa qalsınlar. Oğlu qızı olsunlar. Amin inşallah. Can deyib can işsinlər. Mingəçevir gözəli bir sözünü kiçik eləmir? Yox, yaxşıdır. Arzularını həyata keçirirsən mi? Hə, bəli, bəli. Bir sözünü kiçik eləmirsən? Yox, mehribansız. Evlatlarınız var. Allah qorusun inşallah. Atalan alı böyüsünlər, onların toyuna gələk. Sağ olun, razı olsun. Teşəkkürlər. Çünki deyir ki, insan eli ilə, obası ilə, qohum əqrabası ilə güclü olar. Düzdür mü? Bax, siz də bu günləri, bax, burada həm Əşrəf qardaşıma, həm də Nuranə bacıma elə bir ki, qol qanat verirsiniz. Ürək verirsiniz ki, yəni özünü daha güclü hiss eləyir. Hara baxırsa, qohum əqrabasını görür. Düzdür? Düzdür. Nəslə gələn gəlin, ay, canım gəlini. Canım sağ ol. Canım. Sağ ol, canım, sağ ol. Siz də yenə də deyirəm, xoş gəlmisiniz. Həmişə şadlıqlarda olasınız, toylarda olasınız. İnşallah evlatlarımın toyunda görürüm sizi. Bəli, inşallah. Siz süpersiniz, sizə də qismət. Evliyi təşəkkür edirəm. Qardaşım, var olun, siz də o gün olsun ki, bax, belə toy qapısı olasınız. Sağ ol, kömək. Sağ ol, minnətdarım, var olasınız. Qalıblar, həmişə toya gəlsinlər. Onların balalar üçün olsun. Əmi qızı qəşəng xonça gətirdi. İndi də görüm, o xonçanı sən boş sinisini geri qaytaracaqsan, yoxsa içinə nə bilim, nəsə bir hədiyyədən mi, konfetdən, şirniyyatdan mı nəsəyə qoyacaqsan? Nətər olur burada, adət nətərdir? Bizə qoyurlar da, şirniyyat sod qoyurlar, hədiyə qoyurlar. Toyun o şirniyyatından qoyacaqsan, yəni bunun da açılaması var ki, əziz tamaşaçılar, yəni inşallah ki, bax bu gözəl gəlinimin balaları üçün olsun, amin inşallah. Qız yanındakı kim? Həm əmim oğludur, həm də yoldaşımdır. Yenə ömrümün yaraşığıdır. Cifləri, yar yoldaşları həmişə mehriban görəndə ürəyimiz dağa dönür. Bunun özü də bir təbliğatdır. Bax, belə bir zəmanədə, hansı ki, hər zaman tərbiyəli, bir-birinə hörməti olan cifləri, yar yoldaşları hər zaman çəkirik ki, qardaşımı da xoş gördük bu toyda. Xanımı ilə və qohumu ilə, əmsi qızı ilə bahəm. Sağ olun, siz də xoş gəlmişsiniz. Biz də öz qohumluq borcumuzu yerinə yetirmişik, gəlmişik. Bəyin atası bibim oğludur, anası da ki, əmim qızıdır. Yəni, iki gündür burada bir qohum kimi gəlmişik ki, təbrik eləyək. Yəni, bu, belə qohum kimi gəlmişsiniz də, deyin görüm, elə onlar sizə qulluq eləyir, yoxsa siz də bir işin qulpundan, işin ucundan yapışırsınız nəsə? Fərqi yoxdur, fərqi yoxdur. İş oldu, işləyirik. İş oldu, işləyirik, yəni, alt tuturuq da. Gəlmişik, xeyir duamızı verək, təbrik eləyək, yəni, xoşbaxt olsunlar. Qardaşımın adı? Alim.
Alim qardaşım və mən bildiyimə görə də siz 1-ci Qarabağ müharibəsinin döyüşçüsü olmuşsunuz. Allah canınızı sağ eləsin və birbaşa ilə sizin də gözünüz aydın olsun ki, siz başladığınız işi şəhadət gil, belə deyim ki, davam etdirmədilər. Bax, belə son qoydular, tamamladılar inşallah. Siz başladığınız işi onlar tamamladılar. Bəli, bəli, bəli. Bizim yarımçıq işimizi tamamladılar. Əmin sayılırsınız da həm də. Bəli, həm həm istəyirəm. Bütün hamısını bu münasibətlə təbrik edirəm. Yəni bizim işimizi tamamladılar. Allah qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Qalanlara da can sağlığı arz edirəm. Amin inşallah və bir də deyirəm ki, bir daha deyirəm ki, toy qapısı olasınız inşallah. Yəni, sağ olun, çox sağ olun sizə, sağ olun. Sağ olun. Belə şad günlərdə inşallah. Əmim qızını da təbrik edirəm. Xoşbaxt olsunlar balaları, həmçinin də bibim oğlunun. İnşallah həmişə belə şad günlərdə görüşək. Siz də xoş gəlmisiniz bir daha. Çox sağ olun. Bizdən də nə arzulamaq qalır? Evladlarınız analı, atalı böyüsün inşallah. Çox sağ olun. Sağ olun, sağ olun. Gəlimizi gətirdi. Qəribədir. Demək, Lerikdə ikinci dəfədir ki, qız evi narazıdır ki, biz gedək gəlin gətdiyə. Biz də onların dediyinə razılaşırıq. Gəlin bax bu ocağa gələnə qədər. Və tamaşaçılar, gözəl bibi, İranə bibi. Əlində şirniyyat dolu, bax belə limcə gəlinimizi gözləyir. Bu da adətdir. Gəlinin qədəmlərinə bax belə şirniyyat səpəcəyik. Yanındakı kimdir? Bacımdır, dədəm balasıydı. O qara qızdır, mən oğra. Sən ağ qaymaqsan, o da qara kişmişdir. Bax, belə əziz tamaşaçılar, çox mehriban. Ay, nə gözəl, bax. Gözəl. Çox mehriban bir, belə deyim, qohum əqraba içindəyik. Həqiqətən də, belə deyim də, nümunə olacaq, örnək olacaq. Bax, belə münasibətiniz var. Hər zaman mehriban olmağınızı arzulayırıq. Gözəl bibi, səndən ayaq üstü bayaqları o yekə xonça ilə gələndə danışdıq. İndi oturaq belə qəşək normal danışaq da. Sən necəsən? İndi nətərsən? İsti bayaq səni karıxdımışdı. Yaxşıyam. Gəldim, gördüm öz vaziləri.
Allah xeyir versin, ona da sana da ömür versin. Həmişə toylara gələrsən. Bacımın. Həyəcanlanma, qız həyəcanlanma. Sənə qara dedi mi həyəcanlandın? Sağ ol, nərəsən. Yoxsa kamera zəhmi bastı? Sağ ol, nərəsən, sağ ol. Allah kömək olsun. Allah xeyir versin. Nuri bacım. Hər zaman mehriban olasınız. Yəni bacılardır, qardaş balalarıdır, qardaşlardır, qardaş arvadlarıdır. Hər zaman mehriban olanda nəsil onda güclü olur. Xayınlıq olmayanda, paxıllıq olmayanda nəsil onda güclü olur və daha da böyük belə deyim ki, nailiyyətlərə imza atır, əl atır. Bax belə. İkisi məni saxlayıblar. Bu birbirimizə çox zəhmət çək. İkisi məni saxlayıblar. Allah köməkləri olsun. Allah xeyir versin. Allah hamısını yəni. Bacım balalar. Hamısı Allah şadlıq gəlsin, sənə qurban. Sağ olasan, var olsan. Qız bayaq günün altında bundan yaxşı ürəkli danışırdın. İndi elə bil ki, yorulmuşsan. Can, var olun, sağ olun, sizi saxlamayım. Öpürəm əllərinizdən. Toyunuz mübarək olsun. Sağ olun. Konça getirirler, onları da teker tutup. Bizim baş sponsorumuz Azər Süd kərə yağlardır. Ənənəvi üsulla hazırlanan Azər Südün kərə yağları yeməklərinizə xüsusi ləzzət verəcək. 83% yağlılıqdan ibarət olan Azər Südün kərə yağları səhər yeməyimizin əvəz olunmazıdır. Bizim sponsorumuz bizim tarlanın cemləri. Səhər yeməyinin çox gözəl əvəz olunmaz dadıdır ki, 7-dən 77-yə hər kəsin damağının dadını oxşayacaq. Sponsorumuz bizim tarlanın doğranmış badımcan turşularıdır. Yüksək keyfiyyətli, milli ağız dadımıza uyğun olan və hər yeməyin yanında elə yeməklərə də xüsusi ləzzət verən bizim badımcan turşuları. Bizim tarla hər evdə. Bizim sponsorumuz Sın salfetləridir. Azərbaycanın ilk gigiyenik kağız markası. Artıq klasikaya dönən, hər süfrələrin olmazsa olmazı olan qul salfetləri, kağız, dəsmallar, mətbəx silgilərinə son deyirik, mətbəximizə sun deyirik. Artıq 30 ildir ki, sevimli çay markamıza çevrilən final çayı yubileynə möhtəşəm lotareya keçirir. Qeydiyyatdan keçmək çox asandır. Final çaylarının qapaqlarının altından çıxan nömrələri Azərsel və Baksel nömrələri olan 66-25 nömrəsinə ödənişsiz göndərirsiniz. 450 qram çeşidləri aldıqda Volkswagen Polo. 250 qramlıqlarda isə M52 qazanmaq şansını əldə edəcəksiniz. 1 noyabr tarixində baş tutmuş ilk tirajda 3 avtomobil, 60 mobil telefonları sahibinə qovuşdu. Növbəti tirajlar isə 1 dekabr və 5 yanvar tarixlərində keçiriləcək. Allah köməyin olsun, həmişə şadlıqda olasınız, toylarda olasınız. Siz nə qəşəng gözlərim var. Sağ ol, Allah köməyin olsun. Bu kimdir? Navamdır. Allah sağlasın. Sağ ol, çox sağ ol. Allah. Gəlinliyi uşağı verib sənə. Qoymur ki, bir toyun bir ləzzətini çıxardasan. Özüm götürmüşəm, navamdır. Gəlinə güc düşməsin, hə, yük düşməsin. Belə. Hə. Görək qədrini biləcək. Niyə bilməz? Bilməlidir. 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 Adın? Tamilə. Tamilə xanım, həmişə toyda. Sağ ol, sənə qurban. Allah köməyin olsun, sağ ol. Qız, sən onun gəlini? Bəli. Gördün, qeybət verədik iki daşın arasında. Allah xeyir versin, xoşbaxt olsunlar. Həmişə toya gəlsiniz belə. Amin. İnşallah o gün olsun ki, sən də qaynan ömrün yaşayasın. Sağ olun, çox sağ olun. Sağ olasın.
Kız sen burada ne inirsen? Kızımı karşıladım gel. Hə, tamaşaçılar bir daha deyim ki, bax döyüşcan adın? Əzizə. Əzizəm, həmişə əziz olasın. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun. Bu da gəlinimdir. Maşallah. Allah xoşbaxt olsun. Allah. Bir dedi, bir dedi. Allah xeyir versin, xoşbaxt olsunlar. Gəl. Deyirəm, hər yerə gedəndə özü ilə sən aparır, hər qəşə məclisə gedəndə. Baxır indi nə də. Yoxsa evin işini səhə tapşırır, özü düşür qabağa gedir. İkisi də. Arada belə, arada belə. Bəli. Axşam ki balışarsan canına. Ki niyə belə dedin qıza? Yey. Həmişə mehriban olasınız. Çox sağ ol. Allah kömək olsun. Əşrəf bir sual verib, gəlib görsən ki, gəlin qaynanadır da, hə, Nurumun xətrinə deyib, Həmidə. Yo, yo. Sən oğlunu kənara çəkib deyərsən ki, arvadına deyilən arvadına niçə olmasın, yoxsa elə birbaşa deyərsən, a qızım sənə deyirəm, a gəlim eşit. Mən buna polni arxayınam, yəni hayır. Ona tam arxayınsan ki, gəlinlə yola gedəcək. Gəlinlə, yəni yola gedəcək. Yəni... Yaxşı, gəlib görsən, onda Nuru ona, Nurum ona nəsə deyib, gəlin incidib. Yo. Onda deyəcəksən, yaxşı eləmirsən? Yo, yenə buna inanmıram o hərəkətə. Ona tam arxayınam. Şişin sevgisini görsən, Nuru. Yani... Görürsən, maşallah, gözə gəlməyəsiniz. Mənə bax, gedəndə indi nişanı qaldılar da bir müddətdə. De, görüm, hər gedəndə hədiyəli mi gedirdin? Hədiyəsiz mi qaydırdın? Yoxsa hədiyəli gedib hədiyəli qaydırdın? Paylı gedib püştü qaydırdın? Nə təri? Hədiyəli gedirdim. Onlar da verirdilər. Biz də aparırdıq. Yaxşı idi inşallah. Hər şey qəşəng. Nurum, can Allah sənə xoş günlər, gözəl günlər qismət eləsin. Bundan sonra da hansı ki o yetimlik yarası düzdür, sağalan deyil. Amma heç olmasa qay saxlasın. Heç olmasa biraz yadından çıxsın. Və canımsan, Allah kişiyə ömür versin. Onun o həmin günlərini onun qoymur. Durmaq istəyirsən. Yadına düşdü. Deyirəm, yəni, da onları unutdu. İndi mənim də anam, atam gedib bura. Deyirsən, onları gördü. Dedim, o görmək, sonra rəmək, la pisdi. O görməbə, yəni, bir tərəfdən düzdür. Onun bibiləri, amisi uşaqları onu o formada qoymayıblar. Ona imkan verməyiblər ki, anası yoxdur həyatda. Yəni, gözəl saxlayıb. Bəli, bəli. Bəli, çox sağ olun. Yenə də sizə təşəkkür edirik. Çox sağ olasan Əşrəf və bir daha deyirəm ki, Anorum, bax Əşrəf sənə o yetimçiliyini unutdurmaq istəyir. Allah kişiyə ömür versin, hər zaman sənin baş ucunda olsun, sənin də hər zaman duaların onlarla olsun. Allah bu evdən qadın ətrini, qadın nəfəsini əsirgəməsin, Nurum. Və evin də hər zaman baş papaqlı olsun. Hə, bax belə ki, hansı ki balalarınızın qoşa qanadlarısınız. Sizdən bir dənə də, yəni, təşəkkür çatdırmaq istəyirəm. Yəni, getsin, çatsın. Mən qardaşım oğlu. 6-cı aydır xidmətdədir. Hərbi xidmətdədir, Allah qorusun. O qardaş oğlu yox, elə mənim oğlumdur. Özü burada olmasa, ürəyi buradadır. Allah qorusun. Adı nədir? Şadman İbrahimov, Əbülfət oğlu. Şadman Əbülfəz oğlu İbrahimova buradan salamlarımızı göndəririk. Hansı ki, Qubatlıda insali hərbi hissədə xidmətdədir. Allah onun canını sağ eləsin. İnşallah ki, onun toyuna yığışaq. Buradan da əmisi Əşrəf və əmisinin yarı, ömrünün yaraşığı Nurani xanım da bax, dua sənalarını göndərir bizim Şadmana və onun da timsalına bütün hərbi xidmətdə olan Azərbaycan balalarına. Hamısını təbrik edirik. İnşallah elə, belə toylar gəlsinlər. Şadman da onların içində xidmət var. Belə toylar valideynləri eləsinlər. Amiləri onlar üçün toy eləsin. Şəxsən amisi onun üçün gəldiyi günü belə toy qeyd eləyərəm. Yəni bir dənə oğlandı, iki bacı. Yəni onlar mənim öz ata-anası. Bəli, elə mənim öz evladım. Onları ata-analarına vermirəm. Özüm saxlayıram. Thank you.
danışan. Danışanda da yorulursan. Canım nefesim gelmiyor. Bir dakika Diyane. Hiç danışmadım ben. Ben seninle danışmaktan doymuram. Oy dedem. Oy dede. Bu boyda yol gelmişsin. Dedin gün vurup beni. Gün beni vurup. Ha. Ha. Hasta adam, tacik adam. Öyle danışım. O kadar danıştım bastuda. Hala günüze yememişik. Hala ta yemeği yemeyeyim be. Hala enerjisi yoktu ona göre. Kıza senin danışığın boldu. Bol. Bildin? O yana da getirem seni danıştırırım, bu yana da gelem seni danıştırırım. Bildin kıza? Orada danışarım, tokunada, oynayanda. Ha, indi yok. Bu benimle danışmır diye, tezgim kalır. Ben öneter oynayarsam. Oy, nefesimi alırım, nefesim çıkar, yoksa yoksa oynarım. Oy, doyunca oynarım. Ha, benim oğluydu. Kuhumdu, benim koşumdu. Allah sana ömür versin. Çok sağ ol. Senin babaları, kardeşi var, kimse, onlar için olsun, subaylar için olsun, çok sağ ol. Sağ ol benim babam. Dincel, dinceli senden oynayacağım. Ben yola verir. Yani, el çek. Emine hanımında da güzgü. Sağ ol, tebrik ederim, tebrik ederim hamsini, çok sağ olun. Elimizin adətidir ki, gəlinə bəyimizin qədəmlərinə bax beləcə bir nimçə qoyarıq, bir də bir kəsə su qoyarıq. Demək, nimçəni gəlimiz sındıracaq, bir kəsə suyu isə dağıdacaq. Bu deməkdir ki, gəlimizlə bəyimizin yolu hər zaman aydınlıq olsun və sınan da elə qab olsun. Nurum olan gözəl gəlinimin ürəkləri bir-birinə sınmasın. Gəl. Və tamaşaçılar bir inanc da var. Gəlin əgər bir dəfəyə nimçəni sındırsa, hökümlüdür. Yox, əgər iki dəfəyə sındırsa, hökümdən əsər əlamət yoxdur. Getdik, getdik, getdik. Ay sağ ol. Aha. Ha. Yox, hökümlü deyil. Sındıranmır. Aha. Özün sındır. Özün sındır. Oba. Əziz tamaşaçılar belə gəlinimiz qapını kəsib şirinlik istəyir bəyimizdən. Adama nenir özünki? Allah xoşbaxt eləsin. Allah xoşbaxt. Buyurun. Durun, durun yar gəlir. Əlində bir saz gəlir. Sürmə tək. Belə tamaşaçılar gəlinlə bəyimizə elə kandarda bəyimizin anasını uşaqlıqdan böyüdüb boya başa çatdıran gözəl Firuzəm qarşılayaraq ona xeyir dua verir. Firuzəm, bəyimizin anasını böyüdüb boya başa çatdırdın, ev eşik elədin, düzdürmü? İndi isə istəyirəm ki, elə ilk addımda da sən bax bu gözəl ciflərə, yar yoldaşa xeyir dua verəsən, yollara aydınlıq olsun. Sağ ol, sağ ol, nana. Xoş tali olsunlar, xoşbəxt olsunlar, uğurlu gözlü olsunlar, 100 yaşasınlar. Bir yerdə mehribançılıq olsun. Sağ ol, sağ ol. Gözəl gəlinim, igidinlə bahəm, inşallah ki, uzun ömür yaşayasınız. Bax, bu dünya evində hər zaman igid qardaşımla xoşbəxt olasan. Çox sağ ol. Canımsan, gözəlim, bir-birinizə yaraşırsınız. Sən nə yaman səbirliymişsən, 9-cu sinifdən yar sevmişsən. Maşallah. Sənə də əhsən, hansı ki etibarına əhsən ki, döyüşçü yolu gözlədin. Nə qədər elçilər gəldi, geri çevirdin, qardaşımı gözlədin. Canım mənim, gəsən Allah.
Öpüm. Buyurun. Ve tamaşaçılar, bir adetimiz de var ki, gelinle beyimiz dünya evine girmezden önce, öz odalarına girmezden önce kapını 3 defa birlikte açıp bağlayarlar. Açıp bağlayarlar. Yani bunun da açıklaması var ki, ömür boyu bak bu kapıdan bir girip bir çıksınlar. Bak böyle. Yani yan bayan, üz üze, diz dize, el ele, göz göze. Ki yardı bu, kimdi bu, kimdi bu, hanım katın yardı bu, acep güzel candı bu. Güzel gelinim, gemzeli gelinim, maşallah olsun. Her zaman igidim, igid kardeşim, üzünü güldürsün, o gemzeler ömrünüze yaraşık versin. Kız sen baldızın okşuyursan. He? Bir günlere, oraya bakak, bakın. Kardeş gidip ben okşayanını tapıp alıp gelip, canımsan. Allah seni hoşbaxt eylesin bir daha deyim. Sağ olasın. Bak kardeşim, hal alındı. Maşallah olsun. Sana bir şey xahiş edeceğim. İstiyorsan elə, istiyorsan eləmə. Bak rübendini götürək başından, alnından öp. Hayat yoldaşımsan, hayatım yolu bitənə qədər, ürək sirdaşımsan. Xoşbəxt olun, qoca, qoca, nənə, baba olun inşallah. İnşallah, çox sağ olun. Həmişə belə şad günlərdə inşallah, inşallah gəlib iştirak edəyəsiniz. Çox sağ olun. İgidim, bax döyüşmüsən o torpaqlarda, əziyyət çəkmisən. İnşallah ki, xanımını vur qoluna, çocuğuna get, uğrunda döyüşdüyün torpaqlarda istirahat elə. İnşallah, inşallah. O gün olsun. O gün olsun, inşallah hamımız birlikdə gedək, həmin torpaqlarda istirahat edək. Gezək, istirahat eləyək. Balalarına danış ki, bax bu torpaqların uğrunda dədəniz əziyyət çəkib. Orada gözəl günlər olsun, yəni toylar olsun, yəni gedək biz də iştirak edək canla başla. Amin. Və bütün əziyyətiniz yaddan çıxsın. Düzdür, etdiyiniz igidlik unudulan deyil, amma əziyyətiniz yaddan çıxsın. Bəli, siz də gələrsiniz, həmin torpaqlarda çəkilişlər edəyəsiniz. Qız balalarınızın toyuna gəlin. Ay Allah, maşallah. Bax indi nə deyirsiniz? 1 2 3 min kərə maşallah. 1 2 3. Maşallah, maşallah. Bax, bax yemək də yeyibsiniz. Niyə belə səs çıxardırsınız? 1 2 3. Maşallah. Ay sağ ol. Belə bax qaynanamız da gəlinimizi uğurluyur, salamlayır. Hansı ki, bax bu evdə inşallah ki yan bayan bir yerdə qocalsınlar. Allah xeyir versin, xoşbaxt olsunlar, oğlu qızda olsunlar. Allah mübarək eləsin, subaylar üçün olsun. Siz də xoş qalıb sənə qurum. Nurun bilirsən nə deyir? Gəlini gətirirəm, əlimi deyir ağdan qarıya vurmayacağım. Hamısını Həmidə eləyəcək işi. Əlbəttə. Əziz tamaşaçılar, bax belə, bayaq dediyim kimi elimizin adətidir. Göz aydınlığına gələnlər, toya gələn qohum, əqraba, qonşu, qonum, yad. Hər kəs bax belə xonçayla gələr. Hansı ki, bunun da anlamı, açıqlaması var ki, yəni gəlirəm, xonçamdakı şirinliyi gətirirəm ki, evində hər zaman şirinlik olsun. Düyünü gətirirəm ki, ailən artımlı olsun. Yəni, oğullu, uşaqlı, nəvəli, nəticəli olasınız. Və gözəl rəngli, bax belə parçalar da gətirərik ki, həm gəlin, həm qaynananın könlü şad olsun. Yəni, bax belə bu toy günündən bir xatirə olaraq özlərinə qəşək libaslar tikdirsinlər. Yəni, dolu xonçalı gələrik də, əziz tamaşaçılar. Və xonçamızı da boş geri çevirmərik. Bax belə, toyunuz toyumuz mübarək olsun. Biz Lerikin Mastail kəndindəyik, əziz tamaşaçılar. İkinci Qarabağ müharibəsinin döyüşçüsü Şəhadət qardaşımın toyundayıq. Günəşim, bu toyu səndən görək. Çox sağ olun. İnşallah toyuna gələk. Xoşbaxt olsunlar, Allah xeyir versin. Təşəkkür, gəncim mənim. Nə qəşət dua elədi. Qəmzən də var, diqqalıca. Sağ olun.